Deməli, Bəxtiyar Hacıyevin məhkəməsi də hazırda vəkillərə bildirməsələr də ancaq deyiblər ki, gözləyərik. Hazırda görürsünüz, Xətai rayon məhkəməsinin qarşısında ondan çox deməli, postpatrol avtomobili gətirmişlər və bunun hər hərisində içində 4-5 nəfər polis əməkdaşını gördünüz siz. Daha doğrusu görə bilmədiniz, amma yəni vəziyyət buydu. Mən ev dustaqlığına buraxılması üçün Bəxtiyarın məhkəməyə vəsatətlə müraciət etmişdim. Amma çox təəssüf ki, dünən onun barəsində 2 ay müddətinə həbs qəti imkan tədbirinin uzadılması barədə qərar verdi məhkəmə və ev dustaqlığımıza da bir gün baxıldı. Gec ona görə oldu ki, bizə bildiriş gəlməmişdi və mən Bəxtiyarın yanından çıxandan sonra mənə məlumat verilmişdi və mən ona görə indi gəlmişdim. Məhkəmədə həmişəki kimi əsaslandırdıq mövqeyimizi, arqumentlərimizi səsləndirdim, amma çox təəssüf ki, məhkəmə bizim şikayəti təmin edəmədi.